Salam aleykum, hardayam? Deməli, Hökumət İdarəsindən qalxdım, at yalın keçdim. 28 müşfiqə çatmaq, 28 may qəsəbəsində bir dənə 2 mərtəbəli, 2 radno 2 mərtəbəli evdən tanış olaq, ardından davam edəcəm. Burada otaqları yəni çox böyükdür də. Pəncərəsi öz həyətini görür. Qaz, işıq, su, yəni yaşayış üçün hər şey var. Qapının ağzına qədər asfaltdır. Yəni qiymət əlim yanındadır. Nə var evin içərisində qalacaq? Bir-iki əşyadan başqa. Nə varsa hamısı qalacaq. Bir dənə burada yataq otağıdır. Bütün otaqlarda kombi radiatoru, yəni 2 mərtəbə ev belə qiymətə çətin tapasan. Həqiqətən çətin tapasan. Yəni bu qiymətə 2 mərtəbə ev heç yanda yoxdur. Burada da bir dənə şöyle yaptım. Otağın ölçüsünə bax, yəni çox böyükdür. Ölçülər çox yaxşı. Nə qədər mebel görsən, hamısı qalacaq demək olar ki. Xırda bir-iki əşya götürüləcək. 3001-ci mərtəbəni göstərəcəm. Tək yuxarıda 4 dənə yataq otağıdır. 4 dənə yataq otağı. O pəncərələr qabağı boşdur. Baxın. Bütün otaqların radiatoru var. O qapılar bahalı qapılardır. Şöyle birinci mərtəbə ilə tanış olaq. Balaca 3 otaq qiymətinə xırda. 5 otaqlı ev, balaca 3 otaq qiymətinə. Mətbəxdən 6 otaqlı. Bax burada bir dənə mətbəxdir. Mətbəxdir bəzi evlərin zalından da böyükdür. Yəni mətbəx mebeli də qalacaq. Yəni içəridə nə görsən hamısı qalır. Bir-iki əşyadan başqa hamısı saxlayacaq. Qiymət haqqında da məlumat verəcəm. Burada ayrıca əl damı kimi düzəldib. Artıq nə isə olsa qoya bilərsiniz banka falan yığmaq üçün. Yəni qiymət ideal. Buradan da gəldik. Bir dənə də burada qəşəng. Burada qəşəng bir dənə də burada zalıdır. Bunlara bax, divandır, budur, odur. Hamısı qalacaq. Nə görürsənsə qalacaq. Qiyməti 64.500 manata. 2 mərtəbəli, 5 otaq, 1 mətbəx evə görə qiymət idealdır. Çıxıb bir dənə çölü ilə də tanış olaq. Yəni bax bu da çöldən görünüşüdür. Belə maşın girdi, bax 3-4 maşın elə belə girir. Bura nə bilim, istəsin qaras kimisi istifadə elə buranı, sal bura. Burada da hamam sanuzelidir. Baxın, burada da var yəni. Burada hamam ayrı desən sanuzeli ayrıdır. Burada ayrıca əl damı kimi istəsən düzəlsən, toğca saxla orada. Yəni nə istəsən eləyə bilərsən də. Yəni əlaqə saxlayın, qiymətinə görə gözəl variantdır. Təcili əlim yanında satışdır. Tam əşyalı belə evlər gec-gec çıxır. Sağ olun.